Birin nəzrini possa nə etməlidir? Nəzrinə possa bu günah edibdir ki, heç bunun kəffarəsindən verməlidir. Nəzrin kəffarəsi məşhur nəzərə əsasən 10 fəqiri yedirtmək yaxud onları geyindirmək, buna gücü çatmazsa 3 gün ardıcıl oruç tutmalıdır. Bəzilərdə buyururlar, nəzrin kəffarəsi Ramazan ayının orucunu bilərəkdən sındıran və iftar edən və yaxud yeyən şəxsin kəffarəsi kimidir. Yəni bir qul azad etmək, 60 gün oruç, ya 60 gün oruç tutmaq, yaxud 60 fəqri doyurtmaq. Yəni burada dediyim kimi iki nəzər mövcuddur.